Nizami Gəncəvi Gecə Xəlvətcə bizə sevgili yar gəlmiş idi. Gecə xəlvətcə bizə sevgili yar gəlmiş idi. Üzü aydan da gözəl, nazlı nigar gəlmiş idi. Tər axıb gül yanağından, bulud örtmüşdü ayı. Onu düşmən mi qovub, könlü qubar gəlmiş idi. Ona mən göz yetirib xəlvəti baxdım, baxdım. Ovçunun oğlağına körpə şikar gəlmiş idi. Uyuyub hər ikimiz rahat olub bir yatdıq. Bəxtinin baxçasına güllü bahar gəlmiş idi. Dedi, getmək dəmidir, söylə, nə istərsən yar? Bir öpüş istədim ondan, yeri var gəlmiş idi. Ağlayıb getdi o yar, göz yaşı yandırdı məni. Odlara yandı dilim, sanki şərar gəlmiş idi. Ey Nizami, dedi, birdən ayılıb gördüm o yox. Demə rüyada bizə çeşmi xumar gəlmiş idi. Kimə mehman olacaqsan? Ay üzlü nigarım, kimə mehman olacaqsan? Bir söylə, kimin şəninə şayan olacaqsan? Çaxlıq çətirin var başın üstündə bu axşam. Əmbər çətirinlə kimə sultan olacaqsan? Şəkkər demərəm, mən sənə ondan da şirinsən. Dilbər, necə bir bəxtəvərə can olacaqsan? Zülmət gecə, sən nurlu çıraq, bəd gözə gəlmə. Ey abu həyat, sən kimə zanan olacaqsan? Getdin, necə bəs tabiləsin hicrə Nizami? O, xəstə ikən sən kimə dərman olacaqsan?